Bir vaxtlar yolların bərbad olması səbəbiyle Cəlilabad rayonunun Uzqar kəndlərində nəqliyyat problemi yaşanırdı. Həmin kəndlər üzrə marşrut xətləri demək olar ki, yox səviyyəsində idi. Son illər dağ kəndlərinə gedən yollar əsaslı təmir olunsa da, yenə bu problem aradan qalxmadı. Bu kəndlərin sakinləri yenə gündəlik nəqliyyatdan istifadə edə bilmirlər. Yeganə çıxış yolları rayon mərkəzinə taksi ilə gedib qayıtmaqdır. Hazırda Cəlilabadın 60'dan çox kəndinə marşrut xətləri işləyir. 20 kənddə isə hələ də marşrut problemi qalmaqdadır. Bu kəndlər arasında Cəngən və Təzəkənd kəndləri də var. Taksi maşınlarla, balaca jugurlarla gidib gəlirik. Rayona marşrut olsa yaxşı olar da, imkanı olmayan adamlar rahat gidib gəlirlər. Hər iki yaşayış məntəqəsində yol infrastrukturu müasir standartlar səviyyəsində yenilənsə də, yeni yola marşrut xətti buraxılmayıb. Hazırda sakinlər rayon mərkəzinə gedərkən əsasən taksi xidmətlərindən istifadə edirlər ki, bu da onlara baha başa gəlir. Yerli sakinlərin sözlərinə görə kəndə marşrut xətlərinin fəaliyyət göstərməməsi səbəbindən bəzən onlar yollarda saatlarla vaxt itirirlər. Yol maşınla gedirik, 3 manata bizə başa gəlir. Gedib gəlməyimiz. Çox əziyyətlər çəkir. Rayonda gözləyirik, Aralıda gözləyirik. Mövcud məsələdən Dövlət Avtomobil Nəqliyyat Xidmətinin Cəlilabad Regional Şöbəsi də xəbərdardır. Hər iki kəndin sakinləri tərəfindən bu problemlə bağlı yerli regional şöbəyə müraciət olunub. Orada yeni yol tikintisi başa çatdığı üçün sahib şəhərlərimiz də müəyyənləşib, ora yeni marşrutların buraxılması yaxın gündə nəzərdə tutulub. Bu qismdə, yəni Cəlilabad Cəngan istiqamətində də yeni yol tikintisi başa çatıb, orada yeni sahib şəhərlər və marşrut xətti müəyyənləşdirilib. Nazim Musayevin sözlərinə görə digər kəndlərdə də yol təsərrüfatı tədricən yeniləndikcə yeni marşrut xətlərinin fəaliyyəti təmin olunacaq. Aytən Sakitqızı, Elşən Feyzullayev, Zahid Aydınoğlu, Cəlilabad.